Hoş gördük. Real televiziyasıyla Qida Təhlükəsi Agentliyinin birgə layihəsi Realda Qida Verilişində baxırsınız. Gəlin əvvəlcə anonslara nəzər edirik. Bu buraxılışımızda nələrdən xəbərdar olacaqsınız? Qəhvəyi mərmər taxta biti nədi və necə aşkarlanır? Quş qripi xəstəliyindən özümüzü necə qoruyaq? Antioksidantlar haqqında nələri bilməliyik? Bütün bu suallara Realda Qida cavab verəcək. Vaxtınızı bizə deyil, qidanıza sərf edin. Verilişimizin əsas mövzusunun müzakirəsinə keçməzdən öncə gəlin ötən həftə baş verən əsas hadisələrdən ibarət blokumuzu izləyək. Daha sonra studiya qonağımızla birgə qarşınızdayıq. Yeni il qabağı spirtli içkilərin kütləvi istifadəsini nəzərə alaraq Qida Təhlükəsizliyi Agentliyi əhalini diqqətli olmağa çağırır. Agentlikdən verilən məlumata görə cari ilin noyabr ayı ərzində aparılan yoxlamalar nəticəsində 8 ticarət obyekti və 3 ictimai iaşə müəssisəsində ümumilikdə 406 ədəd saxta alkoqollu içki aşkar olunub. Məsələ ilə bağlı qanuna müvafiq tədbirlər görülüb. Həmin bu müəssisələrdə aparılan yoxlamalar zamanı həmin saxta alkoqollu içkilərin orijinal alkoqollu içkilərdən fərqləndiyi müşahidə edilmişdir. Belə ki, üzərindəki etiketlənmənin və qablaşdırmanın normasının tələblərinə cavab vermədiyi, butulkaların təkrar butulkalardan istifadə olunaraq qablaşdırıldığı, dolumun bərabər şəkildə doldurulmadığı, qapaqların hermetikliyinin pozulduğu və eyni zamanda da müvafiq əmtəə nişanlarına məxsus mühafizə edici nişanların saxta alkoqollu içkilərdə olmadığı müəyyən edilmişdir. Qida üçün nəzərdə tutulmayan, insan sağlamlığına təhlükə yaradan maddələrin spirtli içki məhsullarının hazırlanmasında istifadə olunması qəti şəkildə yol verilməzdir. Həmçinin vətəndaşların həyat və sağlamlığına qəsd törətdiyi üçün cinayət məsuliyyəti yaradır. Agentlikdən verilən məlumata görə adətən dələduzlar gizli və qapalı məkanlarda bu cür qanunsuz fəaliyyətlə məşğul olduğundan onların aşkarlanması və ifşa olunmasında vətəndaşların dəstəyinə və bu istiqamətdə ictimai nəzarətin gücləndirilməsinə ehtiyac var. Bununla bağlı agentlik tərəfindən bir daha istehlakçılara, o cümlədən əhaliyə müraciət edərək bildirir ki, belə saxta içkilər almasından kənar dursunlar. Keyfiyyət və təhlükəsizlik sənədləri olmayan, ölkə ərazisində istehsal olunan məhsullara münasibətdə qida təhlükəsizliyi qeydiyyatına alınmayan məhsələr tərəfindən istehsal olunmuş alkoqollu içkilərin, o cümlədən idxal olunan alkoqollu içkilərə münasibətdə qida təhlükəsizliyi sertifikatı olmayan içkilər almasından çəkinsinlər. Qida Təhlükəsizliyi Agentliyi vətəndaşlara müraciət edərək bildirir ki, belə qanunsuz hallarla bağlı aidiyyəti dövlət orqanlarına, o cümlədən agentliyin 1003 çağrı mərkəzinə məlumat versinlər. Qida Təhlükəsizliyi Agentliyi fəaliyyətə başladığı dövrdən etibarən digər sahələrdə olduğu kimi nəzarətinə aid olan məhsulların ixal-ixrac əməliyyatlarının elektronlaşdırılması üçün müvafiq tədbirlər həyata keçirir. Hazırda agentliyin nəzarət sahəsinə aid olan məhsulların ixalı ilə bağlı icazələr, rəylər və digər sənədlər tamamilə elektron qaydada verilir. Yəni, ixal əməliyyatları zamanı heç bir kağız daşıyıcıdan istifadə olunmur. İxracla bağlı da həmçinin elektronlaşmada müəyyən qədər və kifayət qədər irəliləyiş nəticələr əldə olunmuşdur. Belə ki, qeyd etdiyim kimi, fitosanitar sertifikatlar 2020-ci ilin iyulundan, ixrac olan yeyinti məhsullarına verilən qida təhlükəsizliyi sertifikatları isə 2021-ci ilin aprel ayından elektron qaydada sistemdən verilir. Baytarlıq sahəsinə gəldikdə isə Avrasiya İttifaqına ixrac olunan süd və süd məhsullarına verilən baytarlıq sertifikatı artıq istifadəyə verilib. Hazırda həm idxal, həm ixrac əməliyyatları zamanı daxil olan müraciətlərin qəbulu, icrası, eyni zamanda ödənişin edilməsi elektron qaydada həyata keçirilir. Sahibkar isə yekun sənədi öz şəxsi kabinetindən əldə edə bilir. Sahibkar internet resursunun, internet imkanının olduğu istənilən yerdə, evdə, işdə və digər məkandan öz şəxsi kabinetinə asan və elektron imza ilə daxil olmaqla orada idxal və ixrac pəncərəsində təyinatını müəyyənləşdirməklə qeyd edirəm ki, idxalda 7 ərizə forması, ixracda isə 3 ərizə forması hal-hazırda aktivdir. Ərizə formalarını seçməklə ora daxil olur. Daha sonra idxal və ixrac edəcəyi məhsul barədə məlumat ərizəsini elektron ərizəni doldurur, qanunvericiliyə nəzərdə tutulmuş sənədləri yükləyir və İcra et düyməsini bastıqdan sonra sənədlər icra üçün agentliyə avtomatik qaydada göndərilir və bundan sonra da digər prosedurlar müvafiq qaydada həyata keçirilir.
Bu istiqamətdə görülən tədbirlər xidmət keyfiyyətinin yüksəldilməsi, kağızsız izləmə sisteminə keçid, vaxta qənaət, xidmətlərdən yararlanmanın asanlaşdırılması və vətəndaş məmnunluğunun artırılması məqsədi daşıyır. Bitki mühafizə vasitələrinin satış məntəqəsində uyğunsuzluqlar aşkarlanıb. Bu, Qida Təhlükəsizliyi Agentliyi əməkdaşlarının Gəncə şəhərində keçirdiyi plandan kənar yoxlama zamanı müəyyən olunub. Gəncə sakini Rüstəmov Elşən Tağıoğluna məxsus satış məntəqəsində qida təhlükəsizliyi sahəsində normativ sənədlərin tələblərinin pozulduğu, dövlət qeydiyyatından keçməmiş, yararlılıq müddəti bitmiş 14 ədəd pestisid və aqrokimyəvi maddə aşkar olunub. Pozuntularla bağlı qanunvericiliyə uyğun olaraq fiziki şəxs İnzibati məsuliyyətə cəlb edilib. Bu sahədə qanunvericiliyin tələbləri izah edilib və nöqsanların qısa zamanda aradan qaldırılması barədə göstəriş verilib. Son dövrlərdə qəhvəyi mərmər adlı bitki zərərvericisinin yaratdığı biotəhlükəsizlik riskləri dünyanın bir sıra ölkələrində ən aktual mövzuya çevrilibdir. Bununla bağlı ölkəmizdə, eləcə də regionda vəziyyət necədir? Fitosanitar nəzarət çərçivəsində hansı tədbirlər görülür? Bütün bunları bugünkü studiya qonağımızla müzakirə edəcəyik. Bugünkü qonağımız isə Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdürü, ölkəmizin baş fitosanitar müfəttişi Taleh Şəmiyevdir. Taleh müəllim, xoş gəlmisiniz. Xoş gördük. Taleh müəllim, mən sizinlə söhbətimizi hazırlaşarkən bu qəhvəyi mərmər adlı zərərvericinin yayıldığı bir sıra ölkələrdəki görüntülərə baxdım və doğrudan da çox təəccüblü görüntülər var. Ümumiyyətlə, bu məsələdə vəziyyət nə yerdədir? Həm dünyada, ölkəmizdə, eləcə də regionda. Dəvət üçün ilk növbədə və belə aktual mövzunu gündəmə çıxartdığınıza görə təşəkkür edirəm. Bəli, həqiqətən son illərdə qəhvəyi mərmər taxta biti və yaxud bağazıq bəzən adlandırırlar. Sürətlə yayılmaqdadır. Vətəni Şərqi Asiya, Çin, Yaponiya, Koreya olan bu zərər verici yarım sərt qanadlar dəstəsinin qalxancıqlar fəsiləsinə aiddir. 1996-cı ildə ilk dəfə Amerika Birləşmiş Ştatlarına yayılıb, keçib və daha sonra 2000-ci illərdən başlayaraq İsveçrədə, Avropa İttifaqının digər ölkələrində, 2014-cü ildə Rusiya Federasiyasının Sochi regionunda, daha sonra 2016-cı ildə bizimlə qonşu Gürcüstanda, 2017-ci ildə artıq Türkiyə Respublikasının Gürcüstanlı həmsərhəd bölgələrində, regionlarında müşahidə edilib və müşahidə edildiyi bölgələrdə təsərrüfat da əhəmiyyətli bir çox bitkilərdə kifayət qədər ciddi problemlər yaradıb. Qeyd edə bilərik ki, Amerika Birləşmiş Ştatlarında rast gəlindiyi yayıldığı ilk illərdə tutaq ki, alma bağlarında 60 milyon dollar ziyanında yaxud 2016-cı ildə qonşu Gürcüstanda tək bir il ərzində 60 milyon dollar həcmində fındıq bitkisində, yalnız fındıqda zərər vurub və sizin də az öncə qeyd etdiyiniz ki, gördüyünüz görüntülər, onlar Gürcüstanda son illərdə kütləvi yayılmanın zamanı çəkilmiş lentlərdir. Bəli, həqiqətən kifayət qədər ciddi problemdir. Azərbaycanda son 3-4 il ərzində sözü gedən zərər vericiyə qarşı o üst üzrə müşahidə, ölkə ərazisində müşahidə və monitorinqlər həyata keçirilir. Yaxın günlərə qədər, yaxın illərə qədər, deyək ki, son illərdə qədər aşkar edilmirdi. Lakin 2020-ci ildə ilk dəfə Mərkəzi Nəbatət Bağında və Milli Elmlər Akademiyasının hazırda, indi əvvəlki adı ilə desək, Milli Elmlər Akademiyasının Zoologiya İnstitutunda həyətində aşkar edilmişdi bir neçə fərd və bu il, cari ildə Şəki Zaqatala regionunda iyul ayından başlayaraq orada tətbiq olunan feromon tələlərdə artıq kütləvi aşkarlanmalar müşahidə olundu və hazırda həmin regionun, deməli Balakən, Zaqatala və Qax rayonlarının ümumilikdə 18 yaşayış məntəqəsində sözü gedən zərər vericinin aşkarlanması olduğu məlumdur. Aha. Çox maraqlı hadisədir əslində, Taleh müəllim. Siz ümumi vəziyyət necədir qeyd etdiniz? Mən onu xüsusilə onda vurulamaq lazımdır ki, ümumiyyətlə bu zərər vericinin bioloji xüsusiyyətləri nədən ibarətdir? Və deyəlim ki, bu kütləvi yayıldığı yerlərdə hansı təhdidlər özü ilə bir yerdə gətirir? Bəli, çox doğru qeyd edirsiniz. Deməli,
Bu kimi xüsusi təhlükəli zərərli orqanizmlərin bioloji xüsusiyyətlərinə ilk növbədə fikir vermək lazımdır. Bəli, o məsəl var deyir, nə isə idarə etmək üçün onu tanımaq lazımdır, bəli, bilmək lazımdır. Bu, deməli, məxməri qəhvəyi mərmər taxta biti, yaxud bağacıq zərər verici bu. Onların kütləvi sürətlə çoxalmaq xüsusiyyəti var. Eyni zamanda müvafiq, uyğun, əlverişli hava şəraiti olduqda uzaq məsafələrə təbii yolla uçmaqla yayıla bilir. Ədəbiyyat məlumatlarına əsasən qeyd olunur ki, 100 kilometrə qədər məsafə qət edə bilir. Eyni zamanda kifayət qədər geniş qida bitkiləri spektrinə malik olmasıdır. Zərər verici 300-ə qədər bitki ilə qidalana bilir. Və eyni zamanda bu kimi amillər onun düşdüyü yeni ərazilərdə kifayət qədər sürətlə kütləvi artmasına və qidalandığı bitkidə nəzərə çarpacaq əhəmiyyətli zərər vurmasına səbəb olur. Siz qeyd etdiniz, Talih müəllim, ki, 300-ə qədər müxtəlif bitkidən, belə deyək, o qidalana bilir. Eyni zamanda bildiyim qədərlə evlərə də girir hətta, bəli, evləri də istila edir, belə deyək. Bəs bu bizim ölkəmizdə hansı bitkilər aktualdır? Bax, bu 300 qədər bitkinin ölkəmizdə hansıları var ki, onlar üçün təhdid yarada bilər bu zərər verici? Azərbaycanda hazırda, belə deyək, qeyd etdiyim 300-ə qədər qida bitkisindən araşdırmalarımıza əsasında müəyyən olub ki, onlardan 113-ü Azərbaycan florasında mövcuddur. Lakin aşkarlama olan Şəki-Zaqatala bölgəsində əsasən fındıq, qoz və qarğıdalı sahələrində daha çox sıx rast gəlinib. Eyni zamanda qeyd etmək istərdim ki, bu bitki, deməli, zərər verici əsasən ağız aparatı, deşici, sorucu tipə malik olduğundan onlar bitkilərin deməli, meyvəsi, yarpaq və yaxud cavan zoğlarla deşib şirə sormaqla qidalanır. Eyni zamanda bu tip qidalanma ilə bağlı mövcud bir sıra bəzi xəstəlikləri də bir bitkidən digərinə daşıya bilirlər. Bəli, sizin də az öncə qeyd etdiyiniz kimi onların daha bir yaratdığı problem sosial olaraq, sosial problem kimi qiymətləndirilə bilər. Belə ki, zərər verici sahədə qidalanmanı başa vurduqdan sonra qışlamanı adətən nisbətən quru, isti yerləri keçirmək üçün çəkilirkən, bu adətən çəkildiyi yerlər insanların yaşayış sahələri, evlər, yaxud təsərrüfat tikililəri, anbar, odun sahələri və yaxud meşə sahələrində çürümüş, çürüməkdə olan bitki kötükləri və s. bu kimi quraq yerlərdə kütləvi halda topa şəklində toplanıb qışlamanı orada keçirirlər. Və yalnız növbəti ilin mart ayından başlayaraq, mart-iyul aylarında artıq qışlamadan çıxıcıdan tədricən qidalandığı bitkilər olan sahələrə keçirlər. Talih müəllim, söhbətimizin bu yerində Qida Təhlükəsi İnstitutuna bir bağlantımız var. İcazənizlə keçid alaq, sonra sizinlə söhbətimizə davam edək. Əməkdaşımız Fatma Abdullah Qida Təhlükəsi İnstitutunun Mərkəzi Fitosanitar Laboratoriyasındadır. Qəhvəyi mərmər zərər vericisi necə aşkarlanır, digər növlərdən necə ayrılır? Bununla bağlı Qida Təhlükəsi İnstitutunun mütəxəssisi ilə həm söhbət olacaq. Buyur Fatma, eşidirik səni. Bəli, sizin də qeyd elədiyiniz kimi biz hazırda Qida Təhlükəsizliyi İnstitutunun Mərkəzi Fitosanitar Laboratoriyasındayıq. Qəhvəyi mərmər zərər vericisi haqqında danışacağıq bugün. Bu zərər verici, yəni qəhvəyi mərmər taxta bitkisi laboratoriya daxil olduqdan sonra hansı aşkarlanma metodları ilə analiz olunur və digər növlərdən fərqi nədir? Bu haqda ətraflı məlumat əldə edəcəyi yanımda Mərkəzi Fitosanitar Laboratoriyasının müdiri Şeyda Məhərəmova var. Şeyda xanım, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, xoş gəlmisiniz laboratoriyamıza. Təşəkkür edirəm Şeyda xanım. Zəhmət olmasa bizə məlumat verin ki, bu qəhvəyi mərmər taxta bitisi laboratoriya daxil olur və siz onun hansı aşkarlanma metodları ilə təyin edirsiniz ki, bu məhz həmin zərər vericidir və digər növlərdən fərqini necə müəyyən edirsiniz? Buyurun. Qəhvəyi mərmər taxta biti, burada da gördüyünüz kimi,
Çox qorxulu zərər vericidir. Müxtəlif sahib bitkilərində zərər vururlar. Ən çox zərər vurduğu məhsul isə fındıq məhsullarıdır. Laboratoriya müxtəlif formada daxil ola bilər nümunələr. Feromonlu tələlər vasitəsilə tələlərdə də gələ bilər. Xüsusi qablara yerləşdirilmiş halda da daxil ola bilər. Laboratoriya daxil olduqdan sonra bunlarda morfoloji üsulla təyinatı aparılır. Morfoloji üsulla onların xarici əlamətlərinə görə baxış keçirilir və onların mikroskop altında növləri təyinatı aparılır. Təyinatı apararkən onlar üzərində, onlar digər növlərdən fərqlərini də müəyyən eləmək lazımdır. Çünki burada şəkildə gördüyünüz kimi bu qəhvəyə mərmər taxta bitidir, digər növlər isə ona bənzəyən növlərdir. Bu növlərdən onun fərqini tapmaq üçün, çünki ilk baxışda onlar bir-birinə çox bənzəyirlər, fərqini tapmaq üçün artıq onların sistematik ardıcıllıqda yerləşməsinə görə xarakterik əlamətlərinə baxmaq lazımdır. Birinci növbədə onların bığcıqlarında fərq var. Dördüncü buğumunda baş və arxa qutaracaq hissəsində ağ rənglidir. Digərlərində isə gördüyünüz kimi bığcıqların rəngləri hər birində ağ rənglərə rast gəlinir. Hətta digər növdə ümumiyyətcə bunlarda rənglər müşahidə olunmur. Digər ən çox fərqləndirən xüsusiyyəti kənarlarındakı, bədənin sonunda yerləşən kənarlarındakı ağ naxış haşiyələrdən ibarətdir. Ağ haşiyələr bunlarda üç bıçaqvari formasındadır, yəni trapesiya şəklindədir. Digərlərində isə gördüyünüz kimi bunlar da bir-birindən fərqlənirlər. Bundan başqa digər əlamətləri də vardır. Məsələn, başlarının quruluşu bunlarda düz formada, digərlərində isə trapesiya formasındadır. Bədənin üstündə digər hər iki tərəfdə bir qoşa nöqtənin olması və eyni zamanda bunların bədənin bu hissəsi ön döş hissəsidir bu. Ön döş hissəsi üstə mərmər naxışda olduğuna görə bunların adı da elə oradan götürüb qəhvəyə mərmər taxta bitidir və bunların yerləşdiyi, aid olduğu sistematik qrup isə pentatamida qrupudur ki, o qrupda olan növlərin hamısı spesifik iyləri, qoxuları var və pis qoxulu taxta bitilər adlandırırlar bunlar. Bu barədə bu qədər, yəni... Aha. Təşəkkür edirəm belə geniş və əyani yerindəcə bizə ətraflı məlumat verdiyiniz üçün Şeydə xanım. İşlərinizdə uğurlar arz edirik. Təşəkkür edirəm. Belə mənim sizə bu dəfə elə çatdıracaqlarım bu qədər idi. Söz yenidən sizdədir. Təşəkkür edirik Fatma, ətraflı məlumat verdiyin üçün. Biz isə studiya qonağımızla söhbətimizə davam edirik. Talim məm, vəziyyəti çox yaxşı icmal etdiniz. Ümumilikdə vəziyyət nədir? Kütləvi yayılma zamanı hansı təhdidlər mövcuddur? Regionumuzda, ümumiyyətlə, dünyada vəziyyət necədir bununla bağlı? Bəs bu mübarizə tədbirləri çərçivəsində Qida Təhlükəsizliyi Agentliyi tərəfindən, baş fitosanitar müfəttiş kimi sizin tərəfinizdən hansı tədbirlər görülübdür indiyə kimi? Artıq 2018-ci ildən qonşu respublikalarda olan vəziyyəti nəzərə alaraq Azərbaycanda Qida Təhlükəsizliyi Agentliyi tərəfindən mütəmadi bütün regionlar üzrə, xüsusən də Gürcüstanla həm sərhəd bölgələrdə mütəmadi müşahidələr və monitorinqlər həyata keçirilirdi və monitorinqlərin həyata keçirilməsi üçün artıq 2020-ci ildən feromon tələlərdən istifadə olunur ki, bu tələlər də həmin orqanizmlərin mövcudu olduğu halda onları cəlb eləyib toplamaq üçün ən optimal belə deyək, üsullardan biri hesab olunur. Az öncə qeyd etdiyim kimi, 2020-ci ildə ilk dəfə ki, aşkarlanma oldu Nəbatat Bağı və ya Zoologiya İnstitutunun ərazilərində. Həmin aşkarlanmadan sonra Qida Təhlükəsizliyi Agentliyi tərəfindən Milli Elmlər Akademiyasının o vaxt akademiya və eyni zamanda Kənd Təsərrüfat Nazirliyinə əlaqəli digər qurumlara, Ekologiya və Təbii Sərvətlər Nazirliyinə, Dövlət Gömrük Komitəsinə bu barədə məktublar ünvanlandı və həmin qurumlar tərəfindən də hazırlıq işlərinin görülməsinin zəruriliyi diqqətə çatdırılırdı. Eyni zamanda Dövlət Gömrük Komitəsinə xüsusən müraciət olunmuşdu ki, bildiyimiz kimi zərərverici yayılma yollardan biri də təbii uçuşdan başqa. Qışlamaya az öncə qeyd etdiyim kimi, qışlama dövründə onlar tək evlərə yox, eyni zamanda nəqliyyat vasitələrində ki, maşınlar və yaxud digər konteynerlər, avadanlıqlar və s. bu kimi deməli, vasitələrlə də daşına bilir. Dövlət Gömrük Komitəsində bu barədə müraciət olundu ki, Türkiyə, Gürcüstandan Azərbaycana keçən nəqliyyat vasitələri xüsusi nəzarətdə saxlanılsın və hər hansı bənzər zərərvericilər aşkarlandığı təqdirdə Qida Təhlükəsizliyi Agentliyinə məlumat verməklə müvafiq tədbirlər
həyata keçirilsin. Bundan başqa 2022-ci ildəki iyul ayında Şəki Zaqatala bölgəsindəki artıq belə deyək çoxsaylı nisbətən çoxsaylı aşkarlamalar başladıqdan sonra yenə də əlaqədar qurumlara, Kənd Təsərrüfat Nazirliyinə və Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət olundu məktublarla. Birgə işçi qrup yaradılıb və eyni zamanda gələcək görüləcək tədbirlər üzrə işlərin planlaşdırılması istiqamətində işlərə başlanıldı. Eyni zamanda Respublikanın Baş Fitosanitar Müfəttiş tərəfindən 10 oktyabr 2022-ci il tarixdə aşkar olunan ərazilərdə, zərərvericinin aşkarlandığı ərazilərdə görüləcək mübarizə tədbirləri barədə qərar qəbul olundu və həmin qərarın regionda artıq icrasına başlanıldı. Talim əm, siz artıq ölkəmizdə də bu zərərvericinin aşkarlandığı bölgələrdən bəhs etdiniz. Gürcüstanla bizim həmsərhəd olduğumuz bölgələrdir bunlar. O bölgələrdə hansı işlər görülüb? Bununla bağlı reportajımız var. Onu izləyək, daha sonra sizinlə söhbətimizə davam edək. Qəhvəyi mərmər zərərvericinin aşkarlandığı bölgələrdə cari vəziyyət necədir? Hansı tədbirlər görülübdür? Bununla bağlı reportajımızı izləyək. Cari ilin mart ayından etibarən Qida Təhlükəsizliyi Agentliyinin Şəki Regional Bölməsinin tədbirlər planına, eyni zamanda Milli Monitoring planına uyğun olaraq qəhvəyi mərmər zərərvericisinin təyin edilməsi məqsədi ilə fitosanitar müşahidələr aparılaraq feromon tələlər qurulub. Həm feromon tələlərdə, həm də aparılmış fitosanitar müşahidələr zamanı avqust ayından başlayaraq zərərli növün mövcudluğu müəyyən edilmişdir. Növün karantin ekspertizası məqsədi ilə Qida Təhlükəsizliyi İnstitutunun mərkəzi fitosanitar laboratoriyasına nümunələr təqdim edilmişdir. Nümunələrin ekspertizası zamanı Halimorfa hals növü təsdiq edilmişdir. Eyni zamanda regional bölmənin fitosanitar müfəttişləri tərəfindən zərərvericinin aşkar edildiyi bölgədə onun yayılma arealı təyin edilib və 18 yaşayış məntəqəsində zərərli növün yayıldığı müəyyən edilib. Həm zərərvericinin yayıldığı, həm də ətraf ərazilərdə yerli sakinlər və təsərrüfat sahibləri ilə maarifləndirici tədbirlər keçirilərək onlara zərərli növ haqqında ətraflı məlumat verilib və onun tanıdılması istiqamətində işlər aparılıb. Zərərverici hal-hazırda qışlama yerlərindədir. Onlarla mübarizə yəni, həyata keçirmək üçün sadəcə onların gizlənə biləcəyi yerlərə baxış keçirilməlidir. Aşkar edildiyi təqdirdə yığılaraq mexaniki məhv edilməsi həyata keçirilməlidir. Bu zərərverici ilə elə ev şəraitində də mübarizə aparmaq olar. Belə ki, axşam saatlarında köhnə ağ parça və ya dəsmalları isladıb yüngül sıxaraq uyğun olan yerlərə qoymaq lazımdır. Əgər səhər parçada zərərverici aşkarlanarsa, onu sabunlu suda məhv etmək olar. Və ya daha sadə üsulla onları görən yerdə tozsoranla və ya süpürgə ilə toplayıb, daha sonra yandıraraq və ya sabunlu suda saxlayaraq məhv etmək olar. Davam edirik. Talih müəllim, son olaraq siz görülən tədbirlərdən bəhs etdiniz, ancaq belə başa düşülür ki, bu mübarizə tədbirləri mütəmadi xarakter daşıyacaq, ən azından önümüzdəki bir müddət boyunca. Necə görürsünüz, bu tədbirlərin dairəsi genişlənəcəkmi? Daha hansı tədbirləri həyata keçirməyi planlaşdırırsınız? Bəli, az öncə qeyd etdiyim kimi, hazırda bu istiqamətdə işlər davam eləyir. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi, Kənd Təsərrüfat Nazirliyi, Ekologiya Nazirliyi və digər aidiyyəti qurumların iştirakı ilə işçi qrup yaradılması nəzərdə tutulur və görüləcək tədbirlər planı hazırlanır. Yəqin ki, yaxın müddət ərzində o tədbirlər planı təsdiq olundan sonra icrasına başlanılacaq. Hazırda zərərverici qışlama mərhələsindədir. Yəni, o təbiətdə artıq müşahidə aparılsa da onu rast gəlmək mümkün deyil. Və mart ayına qədər qəhvəyi mərmər taxta biti, o qışlamada olacaq, sakitlik alındadır və bu dövrdən istifadə edib biologiyasına uyğun olaraq hazırda nəzərdə tutulan əsas məqsəd məsələlərdən biri insanların maarifləndirməsi, yəni burada yalnız dövlət qurumlarının görəcəyi işlərdən yox, eyni zamanda hər bir şəxs rast gəldiyi təqdirdə evdə toplandığı yaxud rast gəldiyi bir zərərli həşəratı toplayıb məhv etməlidir və hər kəs bunun üçün də təbii ki, tanımalıdır, məlumatlı olmalıdır
Və bu istiqamətdə maarifləndirmə işləri aparılır. Eyni zamanda nəzərdə tutulan işlərdən biri də zərərvericinin aşkar olunduğu yaşayış məntəqələrində, həyətlərdə bir daha bu dövrdən istifadə edib monitorinqləri və baxışları həyata keçirtmək və yenə də aşkarlandığı təqdirdə məhv etmək. Yəni, mümkün qədər mart ayına qədər zərərvericinin qışlamadan çıxmasına qədər qışlayan ehtiyatın məhv edilməsi, yəni nə qədər çox həşərat məhv edilərsə, gələn deməli mövsümdə bir o qədər də artıq belə deyək, problem azalmış olacaq. Və bu istiqamətdə tədbirlər təbii ki, davam etdiriləcək və mart ayından başlayaraq nəzərdə tutulur ki, əsas qida bitkiləri olan sahələrin ətrafında yenə də feromon tələlərdən istifadə etməklə mütəmadi müşahidələr aparmaq rast gəlindiyi təqdirdə artıq kimyəvi mübarizə tədbirinə belə keçirilməsi planlaşdırılır və əsas məqsəd zərər vericinin aşkar olunduğu bölgədə lokallaşdırmaq və imkan daxilində mümkün qədər məhv etməsi istiqamətində işlər davam etdiriləcək və digər qurumların, aidiyyəti qurumların iştirakı ilə təbii ki. Siz qeyd etdiniz ki, təsərrüfat sahiblərinin də bu işdə belə deyək, tövbəsi ola bilər və bunun üçün hansı zərər vericidən söz gedir, onu tanımaları mütləqdir. Biz də onun üçün arxada onun belə deyək də foto şəkillərini təqdim edirik hal-hazırda. Təşəkkür edirik, Talih müəllim. Sizə işlərinizdə uğurlar arzulayırıq, xüsusilə bu mübarizə tədbirləri ilə bağlı bir daha uğurlar. Mən təşəkkür edirəm dəvətə görə, sağ olun. Tamaşaçılarımızın nəzərinə bir daha çatdırırıq ki, bugünkü studiya qonağımız Qida Təhlükəsizliyi Agentliyinin şöbə müdiri, ölkəmizin baş fitosanitar müfəttişi Talih Şəmiyev idi. Realda qidaya baxırsınız. Ən təhlükəli heyvan xəstəliklərindən biri də quş qripidir. Quş qripindən qorunmaq üçün isə bəzi qaydalar var. Elə bu qaydalarla bağlı video çarxımız var. Onu izləyək, daha sonra davam edəcək. Quş qripi yüksək patogen virusdur və insanlar üçün də təhlükəlidir. Virusun yayılmasında köçəri quşlar əsas rol oynayır. Ev quşlarının virusa yoluxması məhz xəstələnmiş quşlarla təmas nəticəsində baş verir. Odur ki, quş qripinin yayılmasının qarşısını almaq üçün bəzi zəruri tələblərə əməl olunmalıdır. Quşlarla təmas zamanı gigiyena qaydalarına ciddi riayət edin. Ölmüş quşlara rast gəldikdə dərhal Qida Təhlükəsizliyi Agentliyinin 1003 çağrı mərkəzinə məlumat verin. Qoruq ərazilərində, parklarda, dəniz kənarında və digər açıq yerlərdə çöl quşlarına və yaşayış yerlərində məskunlaşmış göyərçin, sərçə, qarğa kimi quşlara toxunmayın. Ailə təsərrüfatlarında və müxtəlif həcmli fermer təsərrüfatlarında quşlar yalnız qapalı yerdə saxlanmalı, təsərrüfatdakı quşların və yemlərin çöl quşları ilə təmasının qarşısı alınmalıdır. Quşlar nəqliyyat vasitələrində açıq şəkildə, baytarlıq nəzarətindən kənar və müşayiət edici baytarlıq sənədi olmadan daşına bilməz. Quşların açıq şəkildə və ya yol kənarında, ticarət obyektlərində, ictimai yaşayış müəssisələrində diri halda satışı yaxud nümayişi həyata keçirilməməlidir. Unutmayın, quş qripindən qorunmaq üçün diqqətli olmaq və verilən tövsiyələrə əməl etmək vacibdir. ...2023-cü ilin 1 yanvar tarixindən etibarən qüvvəyə minəcək olan qida təhlükəsi haqqında qanuna əsasən ölkəmizdə qida əlavələri qeydiyyata alınacaq. Qida əlavələri isə qida məhsullarının istehsalı zamanı onlara müəyyən xassələr qazandırmaq və ya var olan xassələrini qoruyub saxlamaq üçün istehsal prosesində istifadə edilən müəyyən məhsullardır. Bu məhsulların isə müəyyən qrupları mövcuddur. Bunlardan biri də antioksidanlardır. Bəs antioksidanlar nədir və ümumiyyətlə hansı qida məhsullarında istifadə olunur? Bununla bağlı sujetimizi izləyirik. Antioksidantlar insan orqanizmi tərəfindən istehsal olunur. Bəzi qida məhsullarının tərkibində olan bu birləşmələr orqanizmimizi sərbəst radikallar adlanan potensial təhlükəyə malik molekulların səbəb olduğu hüceyrə zədələnmələrindən qoruyur. Antioksidantlarla zəngin qida məhsullarına qara şokolad, pekan qozu, qara gilə, çiyələk, ənginar, zirinc, moruq, yarpaq kələm, qırmızı kələm, paxlalılar, çuğundur, ispanaq, yaşıl çay və digər məhsullar aiddir.
Qara şokoladın tərkibində hər 100 qramında 15 millimola qədər antioksidant ehtiva edir. Qara şokoladla qidalandıqdan sonra qanın analizi nəticəsində qanın tərkibində antioksidantların miqdarının artması, eləcə də zərərli xolesterolun oksidləşməsinin qarşısını alındığı aşkar edilmişdir. Antioksidantlarla zəngin olan qida məhsullarından biri də ispanaqdır, həm də kalori cəhətdən çox zəif olduğu üçün gündəlik istehlak edilə bilər. İspanağın tərkibində əsasən iki tip antioksidant üstünlüyü təşkil edir, lütein və zeaxantin, hansı ki bu antioksidantlar gözləri günəşin ultrabənövşəyi şüalarını zədələnməsindən qoruyur. Antioksidantlarla zəngin olan qida məhsullarından biri də kələmdir. C vitamini ilə zəngin olan kələmdə bu vitamin orqanizmdə antioksidant kimi fəaliyyət göstərir, immun sistemini gücləndirir və dərinin elastikliyini təmin edir. Həmçinin tərkibindəki antosianlar orqanizmi ürək xəstəliyindən qoruyur, bəzi xərçəng xəstəlikləri riskini azaldır. Bu qəbildən olan digər məhsullardan biri də qara gilədir. Qara gilənin tərkibində daha çox üstünlük təşkil edən antioksidant isə antosianin hesabı olunur. Antosianina eyni zamanda çiyələyin, moruğun, gavalının, albalının da tərkibində rast gəlmək mümkündür. Eyni zamanda xroniki ürək xəstəlikləri, diabet xəstəliyi və bəzi xərçəng xəstəliyi, xüsusilə də mədə, həzm traktı yollarında baş verə biləcək xərçəng xəstəliklərinin yaranması riskinin qarşısını alır. Çoğundurun tərkibində betalain adlanan antioksidant üstünlük təşkil edir və araşdırmalar nəticəsində müəyyən olunmuşdur ki, betalain diabet xəstəliyi, xroniki ürək xəstəlikləri və xərçəngin bəzi növlərinə qarşı inhibirləşdirici təsir göstərir, yəni yaranma riskinin qarşısını alır. Yaşıl çay da antioksidantlarla zəngin olan məhsullar sırasındadır. Yaşıl çay bir sıra faydalı bioloji aktiv maddələrə malikdir. Katexinlər yaşıl çayın tərkibində təbii halda mövcud olan antioksidant maddələrdir. Onlar sərbəst radikalların əmələ gəlməsinin qarşısını almaqla orqanizmdə hüceyrə və molekulları zədələnmədən qoruyur. Paxlalı bitkilər də bol antioksidant mənbəyidir. Bu bitkilərin 100 qramında 2 millimol antioksidant var. Sadalanan qida məhsulları ilə yanaşı zirinc və ənginarın da tərkibində antioksidantlar mövcuddur. Bu qədər. Realda qidaya baxdınız. Hər həftənin çərşənbə axşamı bizi izləməyi unutmayın. Təhlükəsiz qida ilə sağlam qalın.